Rusya Bayraktar üçün cəsus göndərib, Rus jurnalistlərin Türkiyədə tutulmasının şok detalı, zəhmət olmasa videonu bəyənib paylaşaq ki, hər kəs görsün. Bayraktarın İstanbuldakı istehsal müəssisələrinin yaxınlığındakı iki Rus jurnalistin çəkiliş apararkən saxlanılması ağıllara sənaye cəsusluğu ehtimalını gətirib. Oxu24.com xəbər verir ki, bu barədə A Xəbər məlumat yayıb. Bildirilir ki, məsələ ilə bağlı Rusiya Xarici İşlər Nazirliyinin açıqlaması ürəksan olmayıb. Nazirlik Türkiyəyə gedilən jurnalistlərin işləmək üçün icazə arayışlarının olmamasına aydınlıq gətirməyib. Sadəcə olaraq Türkiyədən əməkdaşlıq və kömək gözlədiklərini açıqlayıblar. Rusiyanın Türkiyədəki səfirliyi ilə İstanbuldakı baş konsulluğu ilə birgə olaraq Türkiyə hökuməti ilə təmasa keçib, açıqlaması ilə kifayətləniblər. Qeyd edək ki, 4 dekabrda Rusiyanın NTV telekanalının jurnalistləri Alexey Petrushko və Ivan Malishkin İstanbul yaxınlığında polis tərəfindən saxlanılıb. Jurnalistlər İstanbulda rayonlardan birində Baykar savunma döyüş pualarını videolentə alırmış.